Ukrayna'da keçirilən Ruboxing Jitsu üzrə Dünya Çempionatında komanda hesabında ikinci yerə çıxan Azərbaycan millisi vətənə qayıdıb. Heydər Əliyev Beynəlxalq Hava Limanında qarşılanan milli üzvləri yarışa ümumilikdə 18 idmançı ilə qatılıb. Mundialda 7 qızıl, 5 gümüş və 2 bürünc medal qazanan Ruboxingçilərimizin göstərdiyi nəticəni isə Federasiyanın prezidenti uğurlu hesab edib. Düşünürəm ki, 18 ölkə iştirakı ilə keçirilən dünya çempionatında layiqincə təmsil eləmişik. Və bildirmək istəyirəm ki, bu yarışımızın əsas məqsədi ondan ibarətdir ki, Azərbaycanı bu yarışda təmsil eləyək. Qarabağ döyüşlərindən sonra Qarabağ Azərbaycanın nöqtəsini vurmaq üçün daha yüksek nailiyyatlar elde etmek için idmançılarımız var güvesiyle döyüşüblər. Eyni zamanda idmançılarımızdan biri Ramin Cebrailov birinci döyüşünü Ukrayna'da yaşayan Artur Balasyan adlı ermeni ile döyüşmüş ve ona galip gelmiştir. Ve bu bizim için bir daha ruh yüksəliyi yaratmıştır bizim idmançılarımızın her birinde. Qızıl medalın bir addımlığında büdürüyən idmançılarımız gələcəkdə daha da yaxşı nəticələr əldə etmək üçün durmadan çalışmağın önəmli olduğunu hiss edirdilər. Mən 3 döyüş döyüşdüm. Birinci erməni Zori Balanyan belə addaydı. Onu tam üstünlə məğlub etdim. İkinci Qazaxıstanlı idmançını 3-1 hesabıyla məğlub etdim. Sonra final döyüşündə isə Ukrayna idmançıya zədə səbəbiylə məğlub oldum. Döyüş haqqında bunu deyə bilərəm, yarış, döyüş, hər şey öz qaydasındadır, çox superdir, hər bir şey yaxşıdır. 3 döyüş keçirdim, Qazaxı uddum, Qalasəbiylə, Özbəyi də uddum. Axırıncı Ukrayna rəqimlə, bəs əyağımdan zədə aldım, bəs uduzdum, bəs ikinci yerə çıxdım. Sağ olsun bizim baş məşqçimiz. Bəs dəstəklədi çox bizi. Əvvəla fəxr edirəm ki, Azərbaycanlıyam. Orada da ən çox qürur vericisi oldu ki, öz bayrağımı orada qaldırdım. Yəni, ikinci yer olsa da, yəni öz bayrağımla ringə çıxmaq ayrı bir qürur vericisi idi. Qeyd edək ki, idmançılarımız noyabrda Bakıda keçiriləcək Ruboxing üzrə Dünya Kubokunda qüvvəsini sınayacaqlar.